Sosial şəbəkələrdə ötən gün keçirilən 1-ci və 4-cü ixtisas qruplarında qəbul imtihanlarında bəzi fənlər üzrə sualların çətin olduğu ilə bağlı iddialar yayılıb. Təhsil eksperti Rizvan Fikrətoğlu da deyir ki, buraxılış imtihanlarından fərqli olaraq ali məktəblərə 1-ci cəhd qəbul imtihanlarına bir qədər fərqli suallar düşüb. Onun sözlərinə görə, bəzi abituriyentlər fizika, riyaziyyat və biologiya fənlərindən verilən sualları cavablandırmaqda çətinlik çəkiblər. Buradan görülürdü ki, artıq blok imtihanlarının çətin olacağı qaçılmazdır. Bunu necə əlaqələndirə bilərik? Biz nəzərə alaq ki, buraxılış imtihanlarının nəticəsi abituriyentin attestat almasına, həmçinin kollecə qəbul olmasına bir yoldur, güzgüdür, pəncərədir. Və əgər biz ali məktəbdən danışırıqsa, təbii ki, burada blok imtihanının suallarının çətin olması düşünüləndir. Nəzərə alaq ki, həmin adım çəkdiyimiz fənlərdə müəyyən qədər primitiv suallar da var idi, orta səviyyəli suallar da var idi, çətin suallar da var idi. Ekspert deyir ki, sualların çətin olması abituriyentləri imtihanların ikinci cəhdinə daha yaxşı hazırlaşmağa sövq edəcək. Vəziyyəti dəyərləndirən ekspert bildirib ki, keçid balları ilə bağlı sabitlik qorunacaq. Biz belə deyək, bir abituriyenti digərinə fərqləndirmək üçün elə tipli sualların, situasiyaların olması normal haldır. Əgər sualları asan olsaydı və yaxud da hamısı primitiv orta səviyyədə salınsaydı, onda nəticələr hədsiz yüksək olardı. Nəticələr hədsiz yüksək olarsa, bu da verilmiş plan yerinə uyğun olaraq balların 100, 150, hətta 50 qalxmasına səbəb olacaqdır və bu da belə deyək təhsil strategiyasına uyğun gəlmir. Yəni balların bu qədər artması düzgün hesab olunan addım deyil. Ekspert əlavə edib ki, abituriyentlər növbəti mərhələyə sualların çətinlik səviyyəsinə görə hazırlaşmalıdırlar. Anar Əsədov, Xəzər Xəbər.